prezident İlham Əliyevin sərəncamı ilə koronavirus pandemiyasının Azərbaycan iqtisadiyatının müxtəlif sahələrinə mənfi təsirlərinin aradan qaldırılması üçün 1 milyard manat vəsait ayrılıb. Biz bu vəsaitin Azərbaycan iqtisadiyatına təsirlərini öyrənmək üçün İqtisadiyyat Nazirinin müavini Said Məmmədovu studiyamıza dəvət eləmişik. Said Məmmədov, xoş gəlmisiniz. Çox sağ olun. Said Məmmədov, 1 milyard manat vəsait ayrıldı dövlət büdcəsindən. Bu Azərbaycan iqtisadiyatına hazırki şəraitdə, bu pandemiyanın dünyada törən elədiyi şəraitdə hansı sizcə təsirlər olacaq? Qeyd etdiyiniz kimi, qlobal səviyyədə koronavirus pandemiyasının və ondan irəli gələn qlobal enerji bazarında və səhm bazarında dalğalanmaların ölçək iqtisadiyyatına, o cümlədən makroiqtisadi sabitliyin qorunub saxlanılmasına, məşğulluq məsələləri ilə bağlı, eyni zamanda sakatlıq şəxslərinin fəaliyyətinə ə, mənfi təsirin azaldılması məqsədi ilə cənab prezident tərəfindən növbəti dəfə tarixi sərəncam imzalandı və bu sərəncamla 2020-ci ilin dövlət büdcəsindən Nazirlər Kabinetinə 1 milyard manat vəsait ayrıldı. Bu ə, sərəncamla cənab prezident bir daha Azərbaycan vətəndaşının yanında olduğunu, Azərbaycan sahibkarlığına dəstək verdiyini təsdiq etdi. Təbii ki, bu sərəncamda konkret olaraq tapşırıqlar verildi Nazirlər Kabinetinə, eyni zamanda İqtisadiyyat Nazirliyinə, Maliyyə Nazirliyinə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə və Mərkəzi Banka. İqtisadiyyat Nazirliyinə verilən tapşırıqlar ondan ibarətdir ki, pandemiyanın təsirinə Ə, belə təsirə məruz qala biləcək ehtimal olunan ə, iqtisadi fəaliyyət sahələrini və ə, bu sahədə ə, bu sahədə fəaliyyət göstərən hüquqi şəxslərin və ə, hüquqi şəxs yaratmadan sahibkarlığ fəaliyyətlə məşğul olan fiziki şəxslərə şəxslərin siyasını müəyyənləşdirməkdən ötürü meyarlar ilk növbədə təsdiq olunsun, hazırlansın, təsdiq olunsun. İkinci tapşırıq ondan ibarətdir ki, ümumiyyətlə ölkədə biznes mühitinə bu pandemiyanın gözlənə biləcək ə, mənfi təsirinin ə, qiymətləndirilməsi, eyni zamanda ə, iqtisadi artımın gələcəkdə də dayanıqlığının təmin olunması üçün konkret təkliflər hazırlansın və Nazirlər Kabinetə təqdim olunsun. 3-cü tapşırıq isə məhz ə, bu sahədə fəaliyyət sahələrdə fəaliyyət göstərən hüqubi və fiziki şəxslərin ə, gələcəkdə də ə, hansısa bir ə, belə deyək, bu ə, pandemiyanın təsiri nəticəsində ə, dəbələcək zədələrin mütəmadi olaraq qiymətləndirilməsi və bununla bağlı təkliflərin hazırlanıb təqdim edilməsi. Bu istiqamətdə artıq işlərə başlanılmışdır. Vəziyyət monitorinq olunur, araşdırılır, sahibkarluq subyektləri ilə müxtəlif formatlarda görüşlər keçirilir və təbii ki, qısa müddətdə bu təkliflər təqdim olunacaq. Eyni zamanda sözgedən sərancamda məşğulluq məsələlərinin gələcəkdə də diqqət mərkəzində saxlanılması, bu problemlərin yəni gözdənə biləcək təsir nəticəsində belə deyək, problemlərdən minimum itki ilə çıxılması üçün məşğulluq məsələləri, həssas qrupların sosial müdafiəsinin gücləndirilməsi, muzla işləyən işçilərin əmək haqqlarının gələcəkdə də dayanıqlı şəkildə ödənilməsi və bu məsələlə bağlı da işçi qrupunun yaradılması, əmək fəranın sosial müdafiəsi Nazirliyinin rəhbərliyi ilə eyni zamanda təkliflərin hazırlanması Əmək Nazirliyinə təhvil verilmişdir. Bundan başqa Maliyyə Nazirinə də bu sahədə, xüsusilə bu iqtisadi fəaliyyət sahələri eyni zamanda bufsayidə fəaliyyət göstərən sahibkarluq subyektlərinə dəstək göstərilməsindən bağlı tədbirlərin görülməsi Maliyyə Nazirinə tapşırılmışdır və Mərkəzi Banka isə deməli ölkədə makroiqtisadi sabitliyin qorunub saxlanılması, eyni zamanda valyuta bazarı və digər bu sahədə məsələlərin mütəmadi olaraq belə deyək monitorinq olunması, qiymətləndirmələrin aparılması və tədbirlərin görülməsi ilə bağlı işçi qrupunun yaradılması mərkəzi vəzifə təhsilildi və konkret təkliflərin hazırlanması və nəticə itibarlar mm -hmm. ümummilikdə işçi qrupları tərəfindən ə, hazırlanmış təkliflərin vahid tədbirlər planı şəklində təsdiq olunaraq icrası təhsililmişdir. Hesab edirik ki, bu ə, vaxtında bu imzalanmış bu tarixi sərəncam ə, qabaqlayıcı tədbirlərin görülməsi üçün çox vacib addımlardan biridir. Onu da qeyd etmək istərdim ki, Azərbaycan hökuməti elə bu belə deyək bu pandemiyanın ilk günlərindən belə, yəni ilk informasiyalar ki, başladı yayılmağa, bu gündən dünyada başlayan bu prosesləri izlənilir və Bu neqativ iqtisadi meyllərin, xarici iqtisadi şokların ölkə iqtisadiyatına təsirini minimallaşdırmaqdan ötürü qabaqlayıcı tədbirlər görülmüşdür. Müxtəlif proqnoz ssenarilər hazırlanmışdır. Təbii ki, zərurət yarandıqca sabitləşdirici tədbirlər planı reallaşdırılacaq və bununla da bağlı Azərbaycan hökuməti gündəlik əsasda bu proseslər üzərində nəzarətdə saxlayır və lazimi tədbirlər görülür, təlimatlar verilir yerli və mərkəzi icra hakimət orqanlarına, vətəndaşların maarifləndirilməsi ilə bağlı, deməli informasiya ə, təmin olunur ki, ə, bu proseslər ə, nəzarətdən çıxmasın və ə, minimum itkilərlə bu prosesdən belə deyək, çıxa bilək. E, Azərbaycanda bayram günləri olsa da, bir sıra nazirliklər, o cümlədən İqtisadiyyat Nazirliyi fəaliyyətini ə, davam etdirir. Adi qaydada sizdə işçi qrup artıq fəaliyyətə başlayıb mı? və işlər hansı yerdədir bu demək. Bəli, bəli, biz də bir sıra dövlət qurumları ilə bərabər hazırda işimizi davam etdiririk və nazirliyin müvafiq mütəxəssisləri cəlb olunubdu. Hazırda verilmiş tapşırıqlar üzrə təkliflərin formalaşdırılması istiqamətində işlər gedir və hesab edirik ki, qısa müddət ərzində bütün sahələr əhatə olunmaqla, yəni bu belə deyək, bu pandemiyanın ilk növbədə təsir etmək imkanı, ehtimalı gözlənilən sahələr ki var: ticarət, ictimai iaşə, yəni o cümlədən xidmət, bura biz turizmdə daxil edirik, turizm sahəsi, nəqliyyat sahəsi və digər sahələr, sahələr də vəziyyət araşdırılır. Deməli, ehtimal olunan təsirlər qiymətləndirilir. Təbii ki, qısa müddət ərzində bu təkliflər təqdim olunacaq Nazirlər Kabinetinə və hesab edirəm ki, proses nəzarətdə saxlanılacaqdır. Bu Nazirlər Kabinetinin qərarı ilə sosial izolyasiya tədbirləri görülür və bu həm də bir sıra sahibkarluq subyektlərinin fəaliyyətinə təsir göstərir. Bu e, məsələlər də nəzərə alınacaq mı təkliflərdə? E, təbii ki, bu e, məhdudlaşdırıcı tədbirlərin təsiri nəticəsində bizə qeyd etdiyim sahələrdə e, təbii ki, bu e, yəni bu sahələrə e, belə deyək mənfi təsirlər gözlənir. Məhz bu mənfi təsirlərin e, qarşısını almaq məqsədi ilə qabaqlayıcı tədbirlərin görülməsi məqsədi ilə cənab prezident tərəfindən çox vaxtında bu tarix hesərən can imzalandı və bu vəsait ayrıldı. Təbii ki, e, bu vəsait təyinatı üzrə e, yəni e, belədiya ünvanlı şəkildə meyarar müəyyən olunandan sonra e, iqtisadi fəaliyyət sahələri konkretləşdirildikdən sonra, yəni burada çox e, ciddi iş aparılır ki, heç bir e, təsir ehtimalı gözlənən sahə yaddan çıxmasın, kənarda qalmasın. Ona görə e, bu sahələr dəqiqliklə araşdırılır ki, həmin tədbirlər planda öz ək, ə, təfsilatlı şəkildə ə, öz ə, əksini tapsın ki, ə, gələcəkdə heç bir narazılıq olmasın. Təbii ki, yenə də əvvəlki vaxtlarda olduğu kimi bu dəfədə Azərbaycan vətəndaşının mənfəətinin qorunması, Azərbaycan vətəndaşının sosial müdafiəsinin gücləndirilməsi, layiqli həyat şəraiti ilə təmin olunması prinsipi əsas götürülübdü. Bu cənab prezidentimizin tapşırığıdır. Bilirsiniz ki, bu məsələ ilə hörmətli birinci vitse prezidentimiz də gündəlik əsasda ə, maraqlanır, bu məsələni diqqət mərkəzində saxlayır və ə, təbii ki, bu prinsip əsas götürülərək ə, bu tədbirlər yüksək səviyyədə belə hazırlanıb ümmi tədbirlər planında öz əksini tapacaq ki, nəticə itibari ilə bu ə, ehtimal olunan ə, belə deyək mənfi təsirlərdən ə, minimal şəkildə minimum ə, səviyyədə ə, çıxa biləcək İndi də bir neçə dəfə deməli zərər çəkən sahibkarlara dövlət tərəfindən yardımlar, kompensasiyalar ayrılıb və son vaxtlar bu kompensasiyaların bölünməsində şəffaflıq, ədalət gözlənir və yəqin ki, bu dəfədə əsas prinsip şəffaflıq və ədalət prinsipləri olacaq. Təbii ki, görülən işlər çox yüksək peşekarlar cəlb olunmaqla həyata keçirilir, hazırlanır, araştırmalar aparılır və Ən vacib məsələ ə, dayanıqlı inkişaf ə, siyasətinin əsas təməl prinsipi olan heç kimin kənarda qalmaması prinsibidir və bu prinsip əsas götürülərək ə, bütün ə, məqamlar araşdırılacaq, bütün iqtisadi fəaliyyət sahələri araşdırılacaq ki, ə, o sahələr üzrə də məs bu ə, ünvanlı ayrılmış vəsait təbii ki, meyarlar əsasında, meyarlar təsdiq olunandan sonra bu tam dəqiqliklə elan olunacaq. Ə, həm kütləvi informasiya vasitələri bu işdə hesab edirəm ki, aktiv ol olmalıdılar ki, ə, vətəndaşlarımız, ə, sahibkarlarımız düzgün məlumatlandırılsın. Mən ə, Mən səbəb edirəm ki, birlikdə burada biz kütləvi informasiya vasitələrindən birlikdə bu təşviqat işlərini maarifləndirmə işlərinə aparacağıq. E, bu deməli bu dövlət vəsaiti bölüşdürülərkən sahibkarların ödədikləri vergi və onun deməli nə qədər dövriyyəsi olur bu məsələlər nəzərə alınacaq mı? Çünki elə sahibkar var ki, vergisini ədalətli və vicdanlı şəkildə ödəyir. Elə sahibkar var ki, çalışır ki, dövlət büdcəsindən vergi yayındırsın. Tamamilə doğru deyirsiniz. Bu ə, dəstək ilk növbədə vicdanlı vergi ödəyicilərinə münasibətdə tətbiq olunacaq. Çünki ə nə vergidən yayım sahibkarlıq subyektləri də mövcuddur bilirsiniz və burada gərək təbii ki burada rəsmi sənədlər sənədlərə istinad olunacaq. Yəni öz dövriyyəsini şəffaf şəkildə indiyənə qədər elan etmiş sahibkarlıq subyektləri bu prosesdən bəhrələcəklər ə ona görə hesab edirəm ki, bu bir növ bir həm də bir e, fürsətdir ki, sahibkarlıq subyektləri öz e, dövriyyələrini leqallaşdırsınlar və bu da təbii ki, kölgə iqtisadiyyatıyla mübarizədə də bir e, vacib addımlardan biridir və hesab edirik ki, bu cür e, bu cür tədbirlərin reallaşdırılması kölgə iqtisadiyyatının da çərçivəsinin daral daralmasına e, öz e, təkan verəcəkdir. Ona görə ə, hesab edirik ki, yəni ə, tam şəkildə, ədalətli ə, şəkildə, ə, obyektiv şəkildə bu məsələlər araşdırılacaq və ə, ünvanlı şəkildə sahibkarluq subyektləri, yəni ə, belə deyək, ziyan ə, dəymiş sahibkarluq subyektləri bu dəstəkdən bəhrələcəklər. Yəni mən koronavirus infeksiyasına qədər 10 min qazanırdım deyən sahibkar, əgər 1000 manat dövrüyə göstəribsə deməli təbii ki bunun memar memar təbii ki təbii ki çox düzdürsünüz məntiq olaraq yəni məntiqi yanaşsaq bu belə olacaq yəni əgər yəni təbii ki onun rəsmi sənədlərinə baxılacaqdır. Rəsmi sənəddə indiyənə qədər hansı məlumatlar təqdim olunubsa, o məlumatlar əsasında da bu belə deyək bu meyarlar meyların hazırlanmasında o məsələlər diqqət mərkəzində saxlanılacaqdır. Bu çox vacib amillərdən biridir. Bundan başqa bilirsiniz ki Ə, cənab prezidentin müvafiq fərmanı ilə ə, koronavirusla mübarizəyə dəstək fondunda. Bəli, elə onu da soruşmaq istirdim mən Bəl. sizdən ki, ə, bu deməli fond yaradıldı. İlk olaraq prezident İlham Əliyevin deməli fərmanı ilə həmin fonda ilki mədaxil edildi və bundan sonra sahibkarlara çağırışlar oldu müxtəlif ictimai xadimlər tərəfindən, siyasətçilər tərəfindən ki, Məsələn, Yeni Azərbaycan Partiyası ilk vəsait köçürənlərdən biri oldu 200 min manat məbləğində. Bundan adınca çağırışlar oldu ki, sahibkarluq subyektləri də, də dəstək bu dəstək verməlidirlər bu fonda. Çünki Azərbaycan dövləti daim sahibkarların yanında olub. Elə bu 1 milyard manat vəsaitin ayrılması da bunun bariz nümunəsidir və sahibkarlar da bu ümummilli məsələdə Kənarda qalmamaldılar. Bəli. Qeyd etdiyim kimi cənab prezidentin müvafiq fərmanı ilə koronavirusla mübarizəyə dəstək fondu yaradıldı və növbəti sərəncamla deməli 2020-ci il üçün dövlət büdcəsində nəzərdə tutulmuş cənab prezidentin ehtiyat fondundan həmin fonda 20 milyon manat vəsait ayrıldı. Təbii ki, siz qeyd etdiyiniz kimi Azərbaycan dövləti daimi öz sahibkarlarının yanında olmuşdur. Müxtəlif dəstək mexanizmləri vasitəylə sahibkarlığın inkişafına təkan verilmişdir və ə bu günün sahibkarı, dünəninin sahibkarı deyil, artıq bu günün sahibkarı çox belə deyək, maariflənmiş, səbadlanmış və geniş imkanlara malik sahibkarlardır. Təbii ki, bu dəstək tədbirləri də davam etdirilməkdədir və cənab prezidentin imzaladığı o sərəncam bir daha Azərbaycan sahibkarlarına növbəti dəstəyin verildiyini bəyan etdi. Təbii ki, Azərbaycan sahibkarları da bu sosial korporativ məsuliyyət prinsipinə uyğun olaraq, ümumiyyətlə bu sosial təşəbbüsə dəst dəstək olaraq bu prosesə qoşulurlar. Sizin qeyd etdiyiniz kimi artıq ə, bir sıra sahibkarlıq subyektləri ə, bu prosesə qoşulub və həmin ə, fonda müəyyən ə, belə deyək, dəstək veriblər. Ə, bu ə, məcburi deyil və ə, belə deyək, sahibkarlar öz ə, könüllü olaraq öz təşəbbüsləri ilə bu prosesə qoşulurlar. Bu da yenə Azərbaycan dövləti ilə Azərbaycan sahibkarların ə, bir ə, belə deyək, birlikdə ə, bu ə, prosesdə bu belə deyək bu mübarizədə də birlikdə addımladıqlarını bir daha göstərir. Elə fondun formalaşması qaydalarında da e, fiziki və hüquqi şəxslərin könüllülük Bəli, əsasında mənbələrdən biri məs deməli fiziki və hüquqi şəxslərin sahibkarların dəstək məsələləri öz əksini tapmışdır. Eyni zamanda qanunvericilik qadağan olunmayan digər mənbələr. Təbii ki, burada da əsas məsələ, əsas mənbələrdən biri dövlət büdcəsidir biz indi biz danışdığımız vaxtda həm arxa fonda həm də yaxın planda hesab nömrələri göstərilir vətəndaşlarımız və hüquqi şəxslər üçün, şirkət rəhbərləri üçün və inanırıq ki, bu ümummilli məsələdə çünki burada söhbət həm də bu sahibkarların özlərinin ailə üzvlərindən, özlərindən, qohum əqrabalarının həyatından, sağlamlığından gəlir və bu fondun formalaşmasında elə məqsəd koronavirusun Azərbaycan da yayılmasının qarşısını almaqdır. Bəli. Çox düz deyirsiniz. Ona görə bu istiqamətdə Azərbaycan sahibkarlarının bu prosesə qoşulması bir daha onların Azərbaycan dövlətinin yanında olduğunu göstərir. Azərbaycan dövlətinin onlara göstərdiyi qayğıya cavab olaraq onların bu istiqamətə, bu təşəbbüse, sosial təşəbbüse qoşulmasını göstərir və bu çox belə deyək, çox yaxşı bir haldır və hesab edirik ki, biz birlikdə bu sınaqdan da uğurla çıxacağıq bu font yaradılandan 2 gün ərzində müşahidələr necədir bu sahibkarlar arasında həmrəylik e nəzə qiymətləndirməyə olardı. Təbii ki, çox yüksək səviyyədədir. Artıq qısa müddət ərzində görürsünüz ki, yəni sizdə bu gündəlik məlumatları izləyirsiniz. Orda çox böyük həcmdə vəsait toplanmışdır. Təbii ki, bu yaxşı bir haldır. Yəni sahibkarlarımızın bu prosesə belə çevik reaksiya verməsi bu ondan xəbər verir ki, bu pandemiya ilə mübarizədə yəni hamı həm fikirdir, hamı birlikdə addımlayır və hamı bu inşa dəstək verir. Mən bir məqamı da qeytmək istərdim ki, bu bilirsiniz ki, bu pandemiya məsələsi bu xarixdən idxal olunmuş bir prosesdir. Yəni hə. bu daxildə baş verən sosial iqtisadi, daha doğrusu daxildə ölkə daxilində həyata keçən sosial iqtisadi siyasətlə bağlı olmayan bir məsələdir və burada psixoloji amil də çox vacib ə, məqamlardan biridir. Bəzən hansısa bir dezinformasiya, hansısa bir qeyripeşəkarların verdiyi şərhlər nəticəsində insanlar bu psixoloji ə, amilin təsirinə düşür və Ə, təşvişə düşür. Mən ə, və siz bu fürsətdən də istifadə edərək bizim vətəndaşlarımızı, sahibkarlarımızı ə, bu istiqamətdə ə, dövlət rəsmilərinin məlumatlarına istinad etməyə çağırıram. Ümumiyyətlə ajitasiyə heç bir ajitasiyə ehtiyac yoxdur. Qasmaq Dövlətimiz lazımdır. çox güclüdür. Dövlətimizin bütün bu xarici iqtisadi şoklara qarşı güclü maliyyə immuniteti mövcuddur. Bir təhlükəsizlik yastığı mövcuddur. E, kifayət qədər iqtisadi potensialımız formalaşmışdır və bu iqtisadi potensial da bu gün bizə imkan verir ki, biz bu tədbirləri görək. Onda qeyd etdim ki, bu gün bizim ehtiyatlarımız 3 illik xam və mal və xidmətlərin fasiləsiz maliyyələşdirilməsi üçün kifayət edir. Bu o deməkdir ki, bizim strateji valyuta ehtiyatlarımız bu gün dövriyədə olan manat kütləsinin həcmindən 5 dəfə, nağd manat kütləsinin həcmindən isə 9 dəfə çoxdur. Bu da təbii ki, valyuta bazarının tarazlı şəkildə tənzimlənməsində və belə deyək və ümumi ə makroiqtisadi sabitliyin qorunub saxlanılmasında ən vacib fundamental şərtlərdən biridir. Bu gün bu gün bizim ə, dövlət büdcəsinin gəlirləri atmaqdadır. Vergi orqanları tərəfindən bu gün belə deyək, bizim təhlillərimizə əsasən 2 ay ərzində ə, proqnoz ə, 114 ə, faizdən artıq icra olunmuşdur. Qeyri neft sektorunda vergi daxil olmaları üzrə proqnoz 115 faizdən çox icra olunmuşdur. Və bu da təbii ki, qarşıya qoymuş proqnoza ə, proqnozdan artıq şəkildə 2 ayda büdcəyə 180 milyon manatdan artıq vəsaitin cəlb olunması deməkdir ki, bu da təbii ki, ölkəmizin qüdrətindən xəbər verir, ölkə iqtisadiyyatının məsgüclü təməl prinsipləri əsasında inkişafından xəbər verir. Biz dünya telekanallarında görürük ki, bütün dünyada bir ajitaj var, insanlar marketlərə hücum eləyir. Bizdə bir neçə gün ərzində belə deməli panika yaransa da dövlət rəsmiləri, hökumət nümayəndələri o cümlədən Mərkəzi Bankın sədri Elman Rustambovun çağırışlarından sonra Azərbaycanda heç bir açıqataj qalmadı və artıq insanlar da görür ki, hökumət Manatın e, sabit məzənnəsinin sabit qalması üçün bütün tədbirləri görür. E, bütün ehtiyatlarımız var və marketlərin boşalması ehtimalı yoxdur. Təbii ki, mən qeyd etdiyim o psixoloji amilin təsiridir ki, insanlar ilk vaxtlarda marketlərə axışdılar və çalışdılar ki, müəyyən bir tədarük işlərini görsünlər, amma buna ehtiyac yoxdur, çünki bizim kifayət qədər qeyri-neft sektorumuz inkişaf eliyibdi və və bütün də bunların hamısı əvvəlcədən qabaqlayıcı tədbirlər görülməsinin nəticələri səyə gəlmişdir. Kifayət qədər özünü təmin etmə səviyyəmiz yaxşıdır. Bəzi strateji məhsullar üzrə özünü təmin etmə səviyyəmiz hətta 100% də keçib və ixrac potensialımız da var. Ona görə dövlətin qabaqlayıcı tədbirləri bu gün Azərbaycanın belə deyək, ərzaq və qeyri-ərzaq məhsulları ilə təminatı üçün özəmin yaratmışdır. Bunun üçün heç bir bizim tərəddüd etməyimiz və yaxud da hansısa bir panikaya düşmək üçün heç bir əsas yoxdur. Və təbii ki, bu istiqamətdə işlər gedir bizim istehsal sahələri artır indiyənə qədər maliyyələşdirdiyimiz layihələr var. Bunlara biz bilirsiniz aqroparklar, hə. sənaye parkları çərçivəsində yaradılan məhsullar və bu gün təbii ki bunlar hamısı yerli bazarı, istehlak və qeyri istehlak bazarını təmin edir. Ona görə burada heç bir ajitaja düşməyin əsası yoxdur. Təbii ki, yəni bu gün də monitorinqlər aparılır, istehlak bazarında vəziyyət araşdırılır. Bəzən bəzi sahibkarluq subyektləri süni qiymət artımına yol verirlər, qıtlıq yaratmaq halı kimi məsələləri qabarddılar. Təbii ki, bu da iqtisadiyyat nazirinin əsas funksional istiqamətlərindən biridir. Biz monitorinqlər aparırıq istehlak bazarında. Əgər belə bir hallar baş verirsə, dərhal tədbirlər görülür. Bu qanunvericiliklə də qadağan olunmuşdur və qanunvericidə müəyyən cəza tədbirləri də nəzərdə tutulmuşdur. Təbii ki, buna qarşı da mübarizələr aparılır ki, belə e, möhtəkkilər e, bu situasiyalardan istifadə etməsinlər. Ona görə biz e, bu, yəni bütün e, vasitələrlə biz çalışırıq ki, məlumatları bizim vətəndaşlarımıza çatdıraq ki, yəni heç bir panikaya düşməyə, ajitasiya yaratmağa ehtiyac yoxdur. Azərbaycan dövləti əvvəlki ə e, dövrlərdən fərqli olaraq çox güclüdür, qüdrətlidir. E, Azərbaycan prezidentinin həyata keçirdiyi bu e, geniş miqyaslı islahatlar, e, qəbul etdiyi strateji qərarlar, preventiv tədbirlər, hörmətli e, birinci vitse prezidentimizin e, fədakâr əməyi, fəaliyyəti bu gün e, Bələdiyyə Azərbaycan iqtisadiyatının güclü bələdiyyə təməl prinsipi ə, üzərində qurulduğunu bir daha təsdiq edir və biz bunu ə, təbii ki bir müddətdən sonra ə, əldə olunmuş uğurlarla bir daha təsdiq edəcəyik. Sağ mənalı minnətdaram. Çox sağ olun ki, studiyamıza siz gəldiniz. İşinizin bu qədər çox vaxtında, çünki işçi qrup işləyir və Bəli. siz Nazirlik kabinetinə təkliflərinizi çatdırmalısınız. Xatırladım ki, Azərbaycan prezidenti İlham Əliyevin sərəncamı ilə koronavirus pandemiyasının Azərbaycan iqtisadiyatına mümkün mənfi təsirlərinin qarşısının alınması məqsədi ilə Dövlət büdcəsindən 1 milyard manat vəsait ayrılıb və bu kifayət qədər ciddi əlamdır. Qeyd edeyim ki, bu ümumdaxili məhsulun 1.3 faizi deməkdir. İqtisadiyyat Nazirinin müavini Sahid Məmmədov bizə həm ayrılmış vəsaitin bölüşdürülmə mexanizmi, eləcə də prezident tərəfindən verilmiş tapşırıqların icrası barədə məlumat verdi. Sağ olun.